Nusret Han oradadır. Ne dedi? Nusret aşağıda değil, ben koymadım kalkmağa. Nusret deyir ki, Leyli zəng edib axşamına ki, gel görüşək. İstəyirsən təsadüfən rastlaşmışsınız. Hayır, yəqin buna başka söz deyib. Məsələ odur, məsələ başka şeydir. Nədir ki? Nusret deyir ki, Leylini uğurlayıb adıya aparan adamlardan birini burada, rayonda görüb. Deyir, adı Maksuddur. Maksuddur? He, Maksud. Nusret onu oradan tanıyır. Maksud kimdir? Siz de onu tanıyırsınız. Yox, oradan tanıyasıyıq. Toma demişdi, adı yadımda qalıb ondan. Nə deyirsən, Nusret aşağıda gözləyir. Polis ona göre gedirdiniz? Hə. Gedək də, gedək. Gedək. Ama Nigar evə düşürək sonra. Ay ana, nə olar, mənə də aparın da. Evə tək keçsəm, atam indən sual verəcək. Nəysə, nəysə, bu gəlsin, maşında oturar. Yaxşı.